Dursunlar. Hele bu iki kirli bir sürü deyirəm kurban olum. Çok vaxta zalmayacağım. İnşallah feyre parasız. Yorulmamışım Kərbəla. Yok kurban olum. İnşallah kardeşler şimdi bize gelir. Peygamber onun pahşı elbiyatını salava zikir. Allahümme salli ala Muhammed. Ali Ali'nin özünden soruş. Elini elinin özünden soruş. Özünü tapmasan sözünden soruş. Git Nehcül Bakı'ya bak. Elini elinin özünden soruş. Özünü tapmasan sözünden soruş. Ali bir bulağdı. Çalaya daşa bulağın safhada gözünden soruş. Zülmət gecelerde nurlu mahidir. Buna bak. Zülmət gecelerde nurlu mahidir. Ali yer yüzünde yedi Allah'ıdır. Kurban olarım alimlerimize. Allah'ın sürətleri var. Ali'de de var. Seyfullah, Kudretullah, Eynullah, Hubbullah, Nurullah. Buna bak ha. Senin ağam bu değil. Zülmət gecelerde nurlu mahidir. Ali yer yüzünde yedi Allah'ıdır. Bu ne mertebedir, bu ne rütbedir. Ləpiri deyən yer, qədəm cahidir. Əlinin qiyməti qiymətindədir. Buna əhsən deyirsən, bunun bir xanımı var. Xanım Zəhra bəşərin anası. Ondan da deyib tamamlayıram. Əlinin qiyməti qiymətindədir. Hə? Qolunun qüvvəti qüdrətindədir. Allahu Ekber. Əlinin qiyməti qiymətindədir. Qolunun qüvvəti qüdrətindədir. Sənin mənim xidmətinə ehtiyacı yox. Bəh, bəh, bəh. Buna bax. Sənin mənim xidmətinə ehtiyacı yox. Əlinin mələklər xidmətindədir. Hə? Maşallah. Əlinin mələklər xidmətindədir. Dədə bana Əliyə qurban. Cani camalı xudaya necə tərif eləyim? Keçdim bunun ciyər barəsini. Bəşərin barəsini. Seyyidlər, xoş halınızdakı belə bir anamız var, qurban olar mı sizə? Cani cananı xudaya necə tərif eləyim? Nuru imanı xudaya necə tərif eləyim? Ruhu reyhanı xudaya necə tərif eləyim? Yəni ki, zəhranı xudaya necə tərif eləyim? Bəy, burada da Allahın sözünü şahir edəcək ki, bax, Allahın adına, Allahın sözünü. Bana. Xaliqi kun məkan izzəti mənnanam. Allah deyir ha. Xaliqi kun məkan izzəti mənnanam mən. Maliki ərzu səmavu mehtabanam mən. İki dünyanı yarattım yed qüdrətlə özüm. Ərşo fərşə sənədim var həqiqətli sözüm. Allah, sənin sözün nədir bu bəşərə? Allah, sənin sözün nədir bu möminlərə? Sözə baxsan Allah. O zaman için ne dünya bu ne ükba var idi. Bildiğinde Adem'e dedi baksanaya o beş kese ant verdi. Ne? Ne bunların anasına bak kurban olayım sana. O zaman için ne dünya bu ne ükba var idi. Ne semavatu ne erşo ne meanna var idi. Ne melaiç var idi. Ha hiç yok idi. Ne melaiç var idi. Onda ne hurra var idi. Ne de cenneti müella ile tuva var idi. Yer üstünde ne de İsa ne de Musa var idi. Ne Ali Şah-ı Vilayet ne de Taha var idi. Adem'i halk ediyen mehde ne Havva var idi. Allah ne var idi. Bir fakat ben var idi. Bir dakika Zehra var idi. Bir də ki Zəhra, yorgun canım sənə qurban. Zəhra, bunun bir əlinin sözünə bax. Zəhra, dayaq idim mənə dağ misli, əlində sifərim. Əlim oğlum, üzr sıra, əlim qızı. Sən mənim balalarıma ana döyülüydün, sən mənə xanım nə idin? Döyüşə çıxanda əmirə mömin gələrdi Zəhranı ziyaret edir çıxanda. Zəhra, dayaq idim mənə dağ misli əlində sipərim. Adım, əmi qızım, hər cəngidə səslərdim. Qadır, iki dəqiqə əlbis adına qurban olarım, iki dəqiqə. Zəhra, dayaq idim mənə dağ misli əlində sipərim. Bir-birə keçən mərkəm olsun, qurban olarım. Zəhra, dayaq idim mənə dağ misli əlində sipərim. Adun,
Her cengi de seslerdim en kısım. Ola bir zeferim. Zehra dayağıydın mene dağ misli elinde süperim. Adım her cengi de seslerdim. Buna bak ha. Ola bir zeferim. Andola Hüseyin'imin canına. Zülfikar elde behaneydi. Sen idin keserim. Sirkəlisi saçı qanı qov hər elə ətəklərə. Mömin, qudrəti Fatimə verir, Xeybərə çıxan biləklərə, bunu da bil. Müddəyi bundan bitirdi, müddəyi hansı məktəbin bir belə nureyni var, hə? Var hansısa məktəbin belə bir xanımı, var bəşərin belə bir anası. Müddəyi hansı məktəbin bir belə nureyni var? Kim ona? Əbdi Fatimə. Kim ona Əbdi Fatimə dövləti nəşəteyni var? Məryəm onun kənizidir. Məryəm onun kənizidir. Dəst-i ədayı deyni var. Olsa Məsih-i Məryəmin Fatimənin Hüseyni var. Ey bəşər, tamamlayıram. Ey bəşər, Fərhad-ı Şirinin eşkinə Allah məsən. Eşk əgər Leyli və Məcnundur o eşkə yanmasən. İstəsən, eşkin yolun Məcnun kimi olsun dəli, dünyada bir eşki var, eşki Hüseyni bilir əli.